Əmək məcəlləsində bütün hüquqlar pozulurdu. Maaşlar 4-5 aylarla gecikdirilirdi. Maaşların bir qismi bank kartı ilə, qalanı isə əlbəl verilirdi. Xankişiyev sahil Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 8 saylı yol istismar idarəsində operator vəzifəsində çalışıb. İşlədiyi müəssisədə çoxsaylı haqsızlıqlara məruz qalan şikayətçi artıq neçə vaxtdır ki, əmək haqqını ala bilmədiyini deyir. Daha ətraflı şikayətçinin müraciətindən sizə təqdim edirik. Mən Xankişiyev Sahil Hafizoğlu, Azərbaycan Respublikasının dövlət prezidentinə, dövlət başçısına, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, İqtisadiyyat Nazirliyinə və digər ali dövlət orqanlarına öz iradəmlə müraciət edirəm. Cənab Prezident, nəzərinizə çatdırmaq istəyirəm ki, mən Xankişiyev Sahil 1 sentyabr 2012-ci ildən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 8 nömrəli xüsusi təyinatlı yol istismar MMC-də operator vəzifəsində işləmişəm. İşlədiyim müddətdə şahidi olurdum ki, həmin müəssisədən dəfələrlə şikayətlər olunurdu. Amma buna baxmayaraq heç bir islahatlar və müsbət dəyişiklik olunmurdu. Cənab Prezident, mənim sizə və adiyyəti orqanlara video müraciət etməyimin səbəbi ərzə və şikayətlərə baxılmamasıdır. Bəli, mən bundan öncə bu haqda ərzə ilə müraciət etmişəm, amma nəticəsi olmayıb. Ərzəmin nəticəsiz qalmasının səbəbi, inanıram ki, ərzələr sizə çatdırılmır. Cənab Prezident, işlədiyim müəssisədə nəinki əmək məzuniyyəti, əmək məcəlləsində bütün hüquqlar pozulurdu. Maaşlar 4-5 aylarla gecikdirilirdi. Maaşların bir qismi bank kartı ilə, qalanı isə əlbəl verilirdi. Əlbəl verilən məbləğ isə süründürə-süründürə verirdilər. İş vaxtı yox idi. İş vaxtı 10-12 saatdan az işləyəndə işdən uzaqlaşdırırdı. Hətta çox vaxtı gecələr də işlədirdilər. Artıq iş saatlarına görə ödəniş etmirdilər. Bayram və xüsusi günlərdə, hətta bazar günlərində belə işləməyə məcbur idik. Məzuniyyətin nə olduğunu görməmişik. Məzuniyyətin verilməsinə görə məzuniyyətin ödənişindən isə söhbət belə gedə bilməz. İşlədiyim xüsusi təyinatlı yol istismar MMC-də demək olar ki, hamının iş stajları yazılmayıb. Küllü miqdarda sosial sığorta və vergi ödənişlərindən yayınma halları var. Sabiq direktor Əlibət Şirinovun işdən azad olunması formal əhəmiyyət daşıyır. Əslində, Əlibət Şirinov bütün bu qanunsuz əməllərə cavab vermək məsuliyyətindən azad edilib. Hal-hazırda həmin müəssisədə xeyli miqdarda mənə veriləcək vəsait verilmir. Adım işdə ola 2020-ci ilin noyabr ayından məni işə çağırmırlar. Nə də mənim səhvim olmadan boş dayanmağıma görə nəinki əmək haqqımın 1/3-ini, heç 1 manat belə ödəniş olum. Dəfələrlə Yuris Hüseynova və müəssisənin baş mexaniki Əhədov Seyrana məni işə çağırmaları haqda müraciətlər etmişəm. Hətta xahişlər etmişəm. Amma bir nəticəsi yoxdur. Necə olur ki, Əlibət Şirinovun, rəhbər işçilərin, qohumları işləyir, onlara iş var, amma mənə iş yoxdur.
mən işləməkdən ötürü Əlibət Şirinovun və ya rəhbər işçilərin qohumu olmalıyam. Deməli, bu müəssisədə tayfabazlıq, qohumbazlıq hökum sürür. Müəssisənin indiki rəhbəri Yuri Hüseynov özü dili ilə deyir ki, əmək qanunvericiliyində mənim xəbərim yoxdur. İndi bu şəxsin tabeliyində işləyən işçilərin aqibəti necə olar? Cənab Prezident, mən sizdən, dövlət orqanlarından çox xahiş edirəm ki, qanunda nəzərdə tutulmuş mənə ödənilməli vəsaitin verilməsində ciddi göstəriş verəsiniz.